Salam, hər vaxt hoş gəlir gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov. Bu videoya başlamamızdan əvvəl ilk öncə xahiş edirəm ki, bu videoya xanımlar, analar, bacılar baxmasın. Çünki mənim ağzımdan artifəsi, nalayiq sözlər çıxacaq. Mən bu günləri YouTube portal saytında, səhvləmirəmsə kanal 13-ün bir balaca video rolikına baxdım. Deməli, bizim qurban olduğumuz əskərlərimiz başlarına dönüm. Azərbaycanda Qarabağ döyüşlərində bir kəndi alırlar. Deməli, o kənddə göstərirlər ki, bu oğraş şərəfsiz ermənilər arvatları, qızları, gəlinləri, fahişələr. Necə bizim orada müsəlman qəbir sandığımı traktından elə şumlayıblar ki, 80 ilin, 100 ilin, 70 ilin, 40 ilin orada məzalarına dünyadan köçənlərin sümükləri çıxıb. Belə izdivatsa eləyiblər bizim qəbirlərin üstündə. Üzümü tuturam, adva qurban olum, adım Allahla başlayır. Göt verən şükür. Niyə bəyanat vermirsən? Niyə sən bu günləri çıxıb erməni oğraşlarının bizim məzarların üstündə çıxartdığı bu oyunlardan, bu vandalizmdən niyə bütün dünyaya car çəkmirsən? Ay petox, sən əgər durub bir dənə Qafqaz müsəlmanları idarəsinin ruhanisi, böyük şeyxisən. Sən bu günləri bir dənə bəyanat versən, Papa Rimski Vatikanda ayağa durar, Moskvanın patriarxı Svirla yanar. Çünki sənin gücün böyüdür. Ay oğraş, şəhidlərimiz gəldi, başsağlığı vermədin. Generalımız öldü, gedib başsağlığı vermədin. Ay sən nə poxa dərmansan, ay bir qeyrət köpəy oğlu. Ay fahişə, sən nəyə, sən ancaq Bayram Nurlu ilə, Tolik kimləri ilə ciddiləşməkdən başqa nə bir gey kimi geysən, nə bir kişi kimi kişisən, nə bir fahişə kimi fahişəsən. Sən bilirsən nəsən, Allah şükür, sən natural nə qəhbəsən. Mən bunu deyəndə, ham mənə deyib, elə deməklə, sən qəhbə olmasaydın, şəhidlərə dinmədin. Sən generallarımız öldü, o da şəhidimizi dinmədin. Sən gələk bu günləri bəyanat verməliydin ki, ay Ermənistanın keşişi oğraş, ay Paşiyan, ay Fransada o makrobdu, nədir onların böyüyü, baxın. Görün bizim məzarlarla nə oyunlar çıxardıblar. Bilirsən, niyə eləmirsən Allah şükür. Bir şəkli göstərəcəm. Bu insanı onu, mən onu göndərdim. Çünki Ceyhun Bayramov, Xarici İşlər Naziri, gedib Lavrovdu, nədir o, Petuxla, səni kimi götlə, oturub ateşkəs eləyəndə, Ceyhun Bayramov cavandı eləyəndə, 4 saat keçib bura gəlməmişdən, Ermənistan Azərbaycanın Mir Nasiyyənin bambit elədi. Sən bilirsən, niyə səsli çıxartmadan, ay göt, ay faşə, faşə, ay qəhbə. Çünki sən, bax, şəklə bax, təzəli Zaravlov, Ravovdur, nədir, ondan oydan almışsan. Çünki sən, Rusa meyillisən. Bir adam ki, deyəndə ki, mən sənə faktı deyəcəm, bir adam ki, deyəndə ki, mən bilmirdim, eski mən talışam, mən bu yaxınlarda bilmişəm talışam, mən o videonu qoyacağım ora, eşidəcəksən. Sən düzdür, talış ola bilmərsən. Bizim cənimiz olmasın, hamısının qabağında başlayıram, onlar ürəkdir. Çünki sən Əlikran Hümbətovu qızışdırıb, saldın o vaxtları, yazıq didərgən oldu, başını götürdü, qaçdı. Birinci sən çıxıb, dedin ki, vətən xainidir. Ay oğraş, sən bir kişi olsaydın, bu günlər çıxıb, mübariz mənsimimiz oradadır. Onun üçün bir bəyanat verəyəm, bunu eləmədim. Ay Petur, qəbirim sümüklərini göstərdi kanalımız bu günləri, niyə susmusan? Biz erməninin bir dənə dirisinə balaca şildə vuranda onların keşişi cırıb dağıdır aləmi. Niyə yatmırsan? Bilirsən, yatmırsan. Çünki bu ordeni Ravrov kimlər? Biz erməni ilə vuruşmuruq. Biz erməni ilə vuruşmuruq. Biz Rusla vuruşuruq. Biz Putinlə vuruşuruq. Erməni kim daha? Erməni heç kim. Ay şərəfsiz, yalan danışıram. Diginən ki, yalan danışırsan. Mən heç vaxt yalan danışmamışam. Mən bu günləri görürəm ki, İlham Əliyev doğrudan da bir dənə qayıtdı ki, Şuşasız Qarabağ ola bilməz. Şuşa alınmasa deməli Qarabağ alınmıyor. Qardaş, 1918-ci ildən bu yana mən deyərdim ki, Qarabağ müharibəsini udacaq. Udmalı deyə başqa söhbət yoxdur. Yeganə dövlət başçısı olacaq ki, zor gücünə, 89-90-cı illərdən bu yana alınan torpaqlarımızı
Ermeninin zor gücünü alınan torpaqlarımızı İlham Əliyev qan bahasına geri götürəcək. Doğrudan da o adını yazacaq olar. Nə səhvlər olur, nə onun elədiyi səhv işlər olur. Bəlkə də olmayıb onun səhv işləri. Sizi kimi qəhbə nazirlər, sən şeyxi qəhbə olan nazirlərin birini ikisini çıxmaqla deyərdim ki, hamısı icra başçılarından JEK müdürünə kimi, məktəb direktorlarına kimi, hamısı qəhbə yığınağı da orada yıxıb ki, Azərbaycanı talyandılar bunlar. Əgər onlar doğrudan da ürəkləri Azərbaycanla döyünsəydi, o qəhbələr balalarını bu günləri Qarabağa aparardılar. Gələr gedib vuruşmalısan. O fahişələr bu günləri var dövlətlərini, villalarını, başqa reklamlar elələr satıb, bugünkü gün bizim əskərlərin, şəhidlərin ailələrinə, yaralıların ailələrinə, vuruşanların ailələrinə verəydilər. Qəhbə Allah şükür. Brilyanta pul paylaya bilərsən, bayramlılığı da şərtləşə bilərsən, peto, faşə, ay qəhbə. Niyə bu günləri sən bəyanat verməliydin ki, bizim atababalarımızın sümüklərini çıxartdılar olar. Mən burada söhüş söhürəm, bəlkə də bu günləri məni indi hamı təhqir edəcək ki, maksud söhüş söhür. Rəhmətli Əbülfəz Elçivək Rəzeynəsində o videonu tapıb qoyacaq. Düz demişdi ki, Allah şükür, sən nə məhzəbə qulluq edirsən? General Fralov, bax, ona görə sən dilini soxmuşsan, götürə ki, çünki onlardan öhdəçiliyi götürmüşsən ki, mən Qarabağ döyüşlərində şəhid olan balalarımızın və orada olan bizə qarşı, beysatçılığa qarşı səsimi çıxarmayacaq. Mən yəndəki sən fahişə yox, qəhbədən də pissən, heç kim mənə inanmırdı. Sizə qurban olun mənim xalqım, mən əgər bu söhüşlərimi yalandan söyləmsə, o söhüşlərin hansı qoy mənə gəlsin. Bağışlayın, əgər bu söhüşlərimi, mən heç söhüşlərin olmamışam, bu söhüşlərimi evdə bir anabacı eşlisə, hamımızdan üzr istəm. Bu petuxları söhməyin, neyiniyək? Bu uğraşları söhməyin, neyiniyək? Yeganə tək vuruşu İlham Əliyev. Gördü ki, nazirləri, məmurları, mənlə icra başlayan JEK müdürləri, bir ikisi çıxan, hamısı qəhbəli tək vuruşu. Bu amma uğraş, şeytan şükür, fahişə, qəhbə. Bu günləri bəyanat versə, bunun sözü keçir. Çox şey olardı. Bu dilini soxub götünə. Üzr istəyirəm sizdən, əziz izləyicilərim. Artıq əsi yenə doğrudan çox söhbət elədim. Hamınızdan üzr istəyirəm. Sağ olun.